Leytenant Murtuza Abbasov Lerikin Suri kəndinin 6 şəhidindən biridir. 22 il əvvəl bu kənddə dünyaya göz açıb. Dövlət Sərhəd Xidməti Akademiyasını ötən il bitirib. Sərhəd qoşunlarının en saylı hərbi hissəsində tağım komandiri vəzifəsində xidmətə başlayıb. Gənc zabit vətən müharibəsinin ilk günündən döyüşlərdə iştirak edib. Yaxınları deyir ki, onun bir şuarı var idi. Əsil kişi vətənə mərdliklə, ləyaqətlə xidmət etməlidir. Vətən sevgisi çox idi onda. Həmişə hara gedirdi, harada oturdu vətən haqqında. Şehirlər vətən haqqında danışırdı. Vətən müharibə başlayandan ön cəhbədə döyüşürdü. Vətən yolunda canından keçdiyi mən bir böyük qardaş olaraq Murtuz qardaşımla fəxr edirəm. Döyüş yolu Ağdamdan başlayan Murtuz ardınca Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə yüksək fədakarlıq göstərib. Zəngilanda da şücaəti ilə seçilir. Yaşayış məntəqələrinin və strateji yüksəkliklərin alınmasında müstəsna xidmətlər olur. Qələbə xəbərləri ilə ailəsini sevindirən Murtuz həm də atası ilə telefon danışığı zamanı deyir ki, narahat olma ata, mənə nəsə olsa, məndən başqa daha 4 oğlum var. Arada danışır, daha demirdi ki, mən harada mən döyüşdəyim. Ağdamda olub, Füzuldə olub, Zəngilanda. Bir de Zəngilan, Hindivan kəndində orada döyüşdə şəhid oldu. Şəhid vatanlar kimi fəxr edirəm. Vətən sağ olsun. 22 yaşlı leytenant Murtuz Abbasov oktyabrın 22-sində düşmənin snayper atəşinə tuş gələrək qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda Zəngilanın azad olunmasına görə medallarıyla təltif edilib. Mən dayanmayacağım. Axıra dək gedəcəm, şəhid qardaşlarımın qisasını alacağım. Arxada qala bilmərəm və yalnız irəli getməliyəm. Dözməlisiniz, dözümlü olun. Ya qazi kimi, ya da şəhid kimi qayıdacağım. Bu sözlərsə 19 yaşında canını vətənə fəda edən Fariz Rəhimova məxsusdur. Qəbələnin Əmirvan kəndində anadan olub Fariz, amma 19 yaşında bütün Azərbaycana oğul olmağı bacardı. Atası Zahir Rəhimov 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. Elə Farizin də vətənpərvər ruhda böyüməsində bu amilin böyük rolu var idi. Fiziki cəhətdən güclü və iradəli olduğundan kəşfiyyatçı qrupunda xidmət edirdi. Vətən müharibəsində də kəşfiyyatçı kimi böyük şücaət göstərir. 19 yaşlı bir gənc, yəni tarixlərə düşüb, xatirələrdə, yaddaşlarda qalıb, şofatiyyə kimi, Şuşa şəhərinə qalxan 19 yaşlı hərbi xidmətçilərdən biri kimi tarixlərdə, yaddaşlarda qalıb. Bu iki gündə də şəhidin il dönümüdür. Bütün şəhidlərin ruhu dincəlsin. Ona görə ki, o torpaqları alınıb. Fariz Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı və Şuşanın işğaldan azad edilməsində qəhrəmanlıq göstərib. Hətta döyüşlərin birində silahdaşları ilə birlikdə erməniləri pusquya salıb xeyli düşmən əsgərini məhv ediblər. 44 günlük müharibədə Azərbaycan şəhidləri bütün Azərbaycan dünyaya tanıdı. Bugün durduğumuz torpağın ən böyük sərvəti bizim şəhidlərimizdir. O şəhidlərin müqəddəs ruhları qarşısında baş əyirəm. Fariz Rəhimovun son döyüşü noyabrın 7-sində Şuşada olub. Ölümündən sonra dövlət başçısının sərəncamları ilə vətən uğrunda Füzuli, Cəbrayıl, Xocavənd və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Pərvanə Əhmədqızı, Əli Səmədov, Əfsanə Mehdiyeva, Xəbərlər.